Avtomobil körpüdən aşaraq çaya düşüb. Hadisə gecə saatlarında Muğanlı İsmayıllı avtomobil yolunda baş verib. Bakı şəhəri Binəqədi rayon sakini 39 yaşlı Şahbələngov Qüdrət Tarzanoğlunun idarə etdiyi Opel markalı minik avtomobili yoldan çıxaraq yolun üzərində 15 metr hündürlükdə olan körpüdən çaya düşüb. Hadisə nəticəsində avtomobildə olan sərnişin Bakı şəhəri Xətay rayon sakini Əkbərov Bayram Ələddinoğlu və sürücü Binəqədi rayon sakini Şahbələngov Qüdrət Tarzanoğlu müxtəlif xəsarətlər alıblar. Hər iki yaralı Şamaxı rayon mərkəzi xəstəxanasına çatdırılıb. Xəstəxanadan verilən məlumata görə Şahbələngov Qüdrət Tarzanoğlunun vəziyyəti ağır qiymətləndirilir. Faktla bağlı araşdırma aparılır.